Əziz balaca dostlar və valideynlər, bildiyiniz kimi bu gün bir əlamətdar günlərdən biridir. Hansı ki, bu gün Azərbaycanın festivalı çərçivəsində davam edən tədbirlərimiz davam edir. Hansı ki, tədbirlərdən biri kimi bu dəfə Xətai Yaradılış Studiyası uşaqlarının fəallarının burada əsərlərini ortaya qoyma mərasimi var. Hansı ki, balaca dostlarımız burada öz işləri ilə, öz müqabiliyyətləri ilə Azərbaycanlı təsvir eləmək istəyirlər, Azərbaycanlı ortaya qoymaq istəyirlər. Azərbaycan həqiqətən çox böyük marxımızdır, bizim vətəndir, bizim ürəyimizdir, canımızdır və biz də bazı dostlar, sizlərlə birlikdə əsas məqsədimizdə bildiyimiz kimi, bacardığımız qədər Azərbaycanı biz və tərənnüm eləməliyik, ortaya qoymalıyıq, göstərməliyik, yaşatmalıyıq, bizim vətənimizdir. Həm çox söz demək olar, ancaq sözümüzü qısa edirik, əsas sözü verəmindir həm dərnəyin baş müəllimi Əbdülməllimə, həm də tədbirin təşkilatçılarından biri Əbdülməllimə söz verək. O da öz, demək olar, onun dərnəyidir də, ürək sözlərini də desin, həm də sizlərlə bölüşsün. Biz də qulaq atın. Əziz uşaqlar, xoş gəlmişsiniz. Demək, bugünkü tədbir aiddir ancaq Xətai Sənət Mərkəzinin rəsm dərnəyinə, rəsm və biz öz uşaqlarımıza çox güvənirik, onların o yaradıcılığına, onların təfəkkürünə, inkişafına təsir edən bir bu rəsimdir. Biz sizləri bu tədbirə qatıldığınıza görə təşəkkür edirik, təbrik edirik. İnşallah tədbir qutaranda baxacaq ki, kim daha gözəl çəkib, kimin əsəri daha yaxşıdır. Hamınıza uğurlar diləyirəm. Sağ olun. Thank you.
görmüş, demək olar ki, çoxunu dişirdi, bitirmişdi. İşlər də çox maraqlıdır, çox rəngarəngdir. İşlərdən hiss olunur ki, yayın havası görsənir, əsərlərdə rəngarəngdir. Bazı dostlarımın əsərlərində çox belə müsbət enerji var. Və əlbəttə bu tədbiri axşama kimi davam etdirmək olar, ancaq bir yerdə dayanmalıyıq. Çünki bu plenerdir, bundan da bəlli vaxtı olmalıdır. Və sizləri Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Qazay Sənət Mərkəzi, Dövlət Təhsilxanaları yazdı, Sayın Sahibkiləri, Təhsilxanaları diplomlarını təqdim edəcək, Respublikanı təqdim edəcək və beləliklə Mehdiyeva Zəhra. Yeni böyle festivaller olacak, orada da mehdi olacak. Sağ olun.